Məsud Pezeşkiyana sui-qəsd cəhdi olub. Təbii ki, istinad edirəm oxu24.com-a. Oxu24.com xəbər verir ki, bu barədə İsrailin N12 televiziyası məlumat yayıb. Hücumun İsrail və ABŞ-ın, yəni Amerika Birləşmiş Ştatlarının birgə əməliyyatı ola biləcəyi bildirilir. Eyni zamanda İran prezidenti Məsud Pezeşkiyana sui-qəsd cəhdi ehtimalı gündəmə gəlib, lakin bu barədə hələ rəsmi açıqlama verilməyib. Təbii ki, xəbəri İsrailin N12 televiziyası yayıb. İran daxilində vəziyyətin kritik olduğu və hadisələrin diqqətlə izləndiyi vurğulanır. Təbii ki, mən də istinad etdim oxu24.com-a.